Baku Steel Company'nin keçmiş rəhbəri Rasim Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə keçirilən iclasda sənədlər elan olunub. İş üzrə sənədlərin tədqiqi zamanı prosesə sədirlik edən hakim üzərinə həbs qoyulmuş 70 milyonluq əmlakların tam siyahısı və orta bazar qiymətlərini elan edib. Üzərinə həbs qoyulmuş əmlaklardan biri Səbail rayonu Badamdar qəsəbəsində yerləşən Bakı Oxford məktəbidir. Bazar dəyəri 22 milyon 487 min 150 manat qiymətləndirilmiş məktəbin həm təsisçisi Rasim Məmmədovun həyat yoldaşı Mehriban Məmmədovadır. Sumqayıt şəhəri Kimyaçılar qəsəbəsində yerləşən şirkətin avadanlıqları və torpaq sahəsinin qiyməti isə 30 milyon 800 min manat təşkil edib. Rasim Məmmədova məxsus digər əmlaklara isə Xəzər rayonu Mərdəkan qəsəbəsində yerləşən 550 min manatlıq 2 bağ evi, Sabunçu rayonunda yerləşən 120 min manatlıq 2 mağaza, Yasamal rayonu Şərifzadə küçəsində 2 milyonluq qeyri-yaşayış sahəsi daxildir. Həmçinin təqsirləndirilən şəxsin yaxınlarına məxsus bir neçə əmlakın da üzərinə həbs qoyulub. Əmlaklarla bağlı sənədlərə baxış zamanı Rasim Məmmədov həbs qoyulmuş Bakı Oxford məktəbinin 50%-nin onlara, digər hissəsinin isə adını çəkmək istəmədiyi başqa şəxsə aid olduğunu deyib. O, Yasamal rayonu İsmail bəy Qutqaşınlı küçəsində yerləşən mənzilin isə qaynatasından miras qaldığını bildirib. Rasim Məmmədov həbs qoyulmuş Nəsimi rayonunda Təzə bazarın yaxınlığında yerləşən iki evdən birini xalq artisti Aygün Kazımovadan aldığını deyib. Evi Aygün Kazımovadan 2009-cu ildə almışam. Həmin binada nazirdən tutmuş müğənniyə qədər yaşayanlar var idi. İttiham olunan şəxsin vəkili Zibeydə Sadıqova və Pərviz Məmmədov isə müvəkkilləri ilə yanaşı bir sıra şəxslərində əmlakları üzərinə həbs qoyulmasının əsassız olduğunu deyiblər. Həmin əmlakların cinayət yolu ilə əldə olunmasına dəlalət edən heç bir sübut ortaya qoyulmayıb, vəkillər əlavə edib. Proses noyabrın 21-də davam etdiriləcək. Xatırladaq ki, Baku Steel Company-nin rəhbəri olmuş Rasim Məmmədov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs olunub. O, Cinayət Məcəlləsinin 179.4-cü mənimsəmə və ya israf etmə xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə, 193.3.2-ci xüsusilə külli miqdarda gəlir əldə etməklə yalan sahibkarlıq, 308.2-ci vəzifə səlahiyyətlərindən sui-istifadə etmə ağır nəticələrə səbəb olduqda və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham olunur. Cinayət işi üzrə dəymiş ziyan 185 milyon manat hesablanıb.